artıq çox gözəl normal söhbət aparırlar. Uzun müddətdir sizi tanımayan bir xəstə birdən-birə sizi tanıyır, hal-əhval tutur sizlə, hətta bəzən gəzə də bilər, əgər bədənində ciddi bir xəsər yoxdursa, uzun müddət yatalaq xəstə idi, amma birdən-birə müəyyən qədər artıq fiziki aktivliyi ortaya çıxmağa başladı və siz düşünürsünüz ki, aha, möcüzə, artıq bu adam sağalır, yaxud ən azından xəstəliyi yüngülləşməyə başlayır. Amma elə əslində bu terminal lusidlik bizim üçün bir siqnaldır ki, xəstə ömrünün sonuna yaxınlaşıb və xəstənin ölümünə saatlar və yaxud da günlər və yaxud da dəqiqələr qalıb. Çünki çox maraqlı fenomendir və sırf ölümdən öncə baş verir və bunun tam olaraq səbəbi bilinmir niyə görə. Amma düşünülür ki, ölümə yaxın beyin kimyasında və biologiyasında baş verən, həm beyində sinir hüceyrələri arasında məlumatları bir-birinə ötürən neurotransmitterlərin, həmçinin beyindəki metabolik proseslərin və beyindəki sinir yollarının